İsrailli qadın 55 yaşlı vəfat etmiş həyat yoldaşının gözünün buynuz qışasını Azərbaycan əskərinə bağışlayıb. Sözü gedən qazimiz müharibə zamanı zədə alıb huşunu itirən, eyni zamanda bir gözündən yara alan Arif Hacıyevdir. Əməliyyatdan öncə qazimizin bir gözünün görmə qabiliyyəti tamamilə itmişdisə, ancaq uğurlu əməliyyat nəticəsində həmin gözün görmə qabiliyyəti bərpa edilib və 20% yüksəlib. Hal-hazırda vəziyyətim yaxşıdır. İsraildən gələn həkimlərin də həm ölkəmizin səyi nəticəsində, həm də həkimlərin köməyi nəticəsində, hətta İsrail bir vətəndaşın, 55 yaşlı olan bir vətəndaşın gözünün buynuz qışası mənim gözümə transplantasiya olundu. Getdikcə görməm onların dediyinə görə daha da yaxşı olacaq. İki gün əvvəl Arifin gözünü əməliyyat etdik. Onda xromatik katarakta yaranmışdı və yalnız işığı görə bilirdi. Bəlkə də tam qaranlıq olanda qaranlıq olduğunu anlayırdı. Düz parlaq işıq olanda görə bilirdi. Başqa heç nə yox. İki gün əvvəl üç qat prosedur etdik. Korneyanı açdıq. Korneya qeyri-şəffaf ağ idi. O görə bilmirdi. Sonra içəridə qalan buynuz qışasını sərbəst buraxdıq. Buynuz qışasının altında göz içi linza yerləşdirdik. Və sonra İsraildən gətirilən korneyalardan birini götürdük və buynuz qışa nəql etdik. O divardakı cədvəli görür, vaxt keçdikcə daha da yaxşı görə bilər. Xatırladakı Yaşat Fondunun təşəbbüsü İsrailin Azərbaycandakı səfirliyinin və Akademik Zərfə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə İsraildən Azərbaycana gətirilən həkim heyəti indiyədək 134 qazimizi müayinə edib, onlardan 28-i əməliyyat olunub, 36-sına isə protez göz taxılıb.